Salam hörmətli izləyicilər, xoş gördük sizi Quşlar TV kanalında. Ee, əziz izləyicilər, bu gün istərdim sizə bu gözəl əcilsa haqqında danışmaq. Kipi də bu cinsə deyirlər, ondan sonra tükü tərsinə bitən töyüklər də deyirlər və sairə-səri adlarla bu cinsi e, belə deyərdim, adlandırırlar. <coughs> Deməli, əziz izləyicilər, bu jine dekorativ cinslərinə aidddir. Düzdür, bizim həyatımızda e, kətk töyüklərin arasında bu cinsdən e, görsək də, ancaq bu e, dekorativ e, cinsdir. Sadəcə e, o həyatda gördüklərimiz bunlarla e, qarışıq olanlarıdır. Yəni dönmələri belə deyək. E, bu cins e, deməli yurdu Hindistandır. İlk dəfə bu cinsi orada e, yaradıblar və ondan sonra da bütün ölkələrlə bu, bu cins yayılıbdı. Bu cins bir dekorativ olduğundan yumurtda verimi də ə, bunun az olur. Yəni digər toyuqlarda 180-dən 200-ə və 200-dən yuxarı olsa da, bunun yumurtda verimi çox az olur. 120-yə kimi yumurtda verir. Yəni birinci ili 120-yə kimi yumurtda verir ə ondan sonra artıq ikinci lizad uca azalır. Deməli 6 ayında bunların töyükləri başlayırlar artıq yumurtlamağa. Və ilə də bəx qeyd etdim ki 120 yumurta verir və hər yumurtdanın qramı 58-59 qram olur. Əcüzələrin isə belə deyərdim yunurtdadən çıxandan sonra qalma ehtimalı 92% olur, yəni çox ə, yaxşı aktiv olurlar ə, və yaxşı böyüyürlər və ilk ə, ey müshtadan çıxanda cücələrini seçmək olmur. Yəni adi cücü yoxdur. Bilinmir ki, e, bu kirpi dücəsidir yoxsa adi. Geq gedir, tükləri çıxdıqca tükləri təsinə çıxır. Ondan sonra e, bunları e, cücələrini seçmək olur. E, deməli, əziz izləyicilər, bunların töyükləri ay 2 kiloyə kimi ət verirlər. Xoruzları isə 3 kiloyə kimi ət verirlər. Deməli əziz izləyicilər, bunların ə, bu cinsi digər adi cinslərlə qarışdırmaq olar. Yəni necə? Ə, bu cins misal üçün ə, digər cinsləri var ki, misal üçün ə, başı ə, kəkilli, ondan sonra üzü tüklü, ayağı tüklü. Onları adi bir toyuqla düdəkdəsinəndə ondan çıxan balalar ə, belə deyərdim, bəhsinin ayağının tüyü zəif olur, bəhsinin üzünün tüyü, bəhsinin o başının tüyü belə zəif olur. Ancaq bunlar budur, lütboğazlı bir də qır pipik cinslər adi cinslərlə yaxşı tutuşur. Yəni düdəkdəşəndə məsəl üçün əgər xoruzunuz sizin ə, belə kirpidirsə ə toyuqların isə adətən ondan alınan alınan balaların 50-60% kirpi olacaqdır. Yəni bunun qanı ə, obislərlə yaxşı, ə, belə deyədim, tutuşur. Və yəni kirpis zadı bəlkə qeyd etdim ki, ozu tüklü kimi ayağı papçalı kimi zəifləmir. Budur sonra lüt boğazdır, ondan sonra qırp pipikdir. Yəni alınır adət toyuqla tutduranda belə <coughs> yaxşı alınır yəni balaları elə çıxır. Yəni e, indi kim saxlamaq istəyir, bundan bəzəyinə görə e, saxlaya bilər. Ancaq bir şey də qeyd edeyim ki, ilk dəfə bunları e, belə deyəndə görüşünü çoxları sevir və alırlar. Ancaq bir müddət keçəndən sonra bunların tükü e, belə deyəndə pilək kimi olduğundan bu koruzla zatlan düşdəşəndə bunların tükləri qırılır. Yəni qırılır, tökülür, lələkləri isə içində qalır. Və ona görə e, bu lündələm lüt olur. Yəni sanki o toyuğu necə mağazadan alsnsını ne, kəsli toyuq təmizlənmiş. Bax elə bir halda olur. E, və keç çıxır. Yəni lələkləri içində qaldığından payızda o toyuqlar ki, tüklərini tökəndə bunun da tükləri tökülür və yeni dansır. Yəni bütün yayı bu lüt təyox kimi ə, gəzir. Və bu da çoxlarında ə, belə deyədim, çoxlar da buna baxaraqdan iyrənir. Yəni onu görə demək istəyirəm ki, yəni bəziləri bunların gözəl görünüşünə aldanıb alırlar, ancaq sonra bir müddət keçəndən sonra iyrənirlər. Ancaq yenə də payızda bunların tükləri çıxır, yenə öz yerlərini alır bununların da bu xüsusiyyətləri var. Əgər siz saxlamaq istəsənsiz, ilk öncə onun deyim ki, bununla nə kifayət qədər yumurtda götürə biləcəksiz, nə də ilə çox ət. Sadəcə bunlar bir göz oxşamaq üçün həyətinizdə bir işlə, beştinə belə saxlaya bilərsiz. Bağ belə əziz izləyicilər, bu gün də istədim bir balaca bu e, kirpi toyuqları haqqında sizə məlumat verim. Nə qaranlıq qalsa, kommentaryalarda yazın, rəylərinizi bildirin, suallarınızı verin. Mən də çalışacağam ki, quşçuluqla bağlı sizin suallara cavab verim və az dostlarınıza kömək elməy uzadam. Yenə də hər kəsə təşəkkürlər. Kanalımıza abunə olun, videomuzu like qoyun və bizi izləməyi unutmayın. Biz də çatışacağıq ki, hər gün yeni-yeni belə bir faydalı video ilə sizin görüşünüzə gələcəyəm. Çox sağ olun, gələn görüşlərədək.